bir şiirini de okuyayım hanımın. Sonra başlayalım. Çünkü Arzu hanım burada deyir ki, Allah öldürsün beni, ben ölmeli kadınım. Biraz dəri soğuk kadın, biraz dəri kadınım. Sevə bilmirəm deyir, mənə çəkərdin dağı. Sən sevməyi öyrəndin, mən isə unutmadım. Baxın, görün nə gözəl misalardır. Bu misalarda poetizm doğrudan da gözəldir, zövq vericidir və bizləri daha da oxumağa, daha da ona yaxınlaşmağa səsləyir. Mən icazənizlə bizim çox gözəl şairimiz Vahid Xoşuna söz verəcəm. Buyurun, Vahid Xoşuna söz sizlərdir. Hazır baxalım, siz salamlayıram da təşəkkür edirəm mənə sorduğunuzda görə. Və eyni zamanda Arzu xanım, sizi ürəkdən və səmimi qəlbdən təbrik edirəm. Eyni zamanda əziz dostlar, hörmətli tədbir iştirakçıları, hamınızı məni tanıyan və virtual aləmdə, sizlər həyatda şəxsən tanıyan, hamınızı salamlayır və ən xoş arzularımı çatdıram. Mən ürəyim həqiqətən doludur, çünki bu kitab ərsəyə gələnə qədər Arzu xanımla bizim çox müzakirələrimiz olub. Onun heç ümumiyyətlə fikri yox idi ki, bir kitab ərsəyə gətirsin. Bu barədə onun düşüncəsində belə fikir yox idi. Mən onun bir şeirini oxudum, sosial şəbəkədə paylaşılmışdı, burada 12-ci səhifədə. Və bu şeirdən sonra bizim virtual tanışlığımız başladı. Bu şeiri mən təqdim edirəm bütün tədbir iştiraklarına. Ayrılıq adlanan şeir. Qəlbimiz bir daha sevinməyəcək. Bilmədik, xoş günlər arada qaldı. Ayrıldıq, sevgimiz yetim körpətək, ağlaya-ağlaya arada qaldı. Bəxtini qınama, günahkar mənəm. Səni sevgim ilə bitarə etdim. Özüm eş sürüündə avara idim. Səni özüm tək avara etdim. Şahit eyləməsən taleyindən, demə taleyimdə qəm, qüssə soxdu. Sənin taleyində biraz sevinç var, mənim taleyimdə heç o da yoxdur. Bax, əli qoynunda qalan sevgimə, nə yaşatdın, nə də öldürə bildin. Gözünün yaxşını axıt qəlbimə, bəlkə alovumu söndürə bildin. Bax. Gəlirəm. Gəl vermiş, mən üsyankar bəndə idim. Bilirəm Allah, bilirəm. Cəhənnəmdə yer hazırlıq, gəlirəm Allah, gəlirəm. Bunu Arzu Göyçək deyir. Amma gəlin, hamız arzu edək ki, arzu hələ getməyə tələsmə. Nə cəmiyyətdə, nə cəhənnəmə. Qalırsan hələlik, gözəl şeirlər yazırsan. Və inanırım ki, Azərbaycan şiirinə, Azərbaycan sənətinə, Azərbaycan sözünə, Azərbaycan poeziyasına yenilik gətirən şairlərdən biri olacaqsan və hamı səni şairə Göytür, Arzu Göytür kimi tanıyıb, sevəcək. Mən buna inanırım və sənə burada varım. Çox sağ olun, çox sağ olun. Gözəl əsrafa çıxmışsınızsa çox dərin təşəkkürünü bildirirəm. Həqiqətən də Arzu deyilən sözlərə layiqdir. Çox gözəl. Əli müəllim, bu günləri biz Arzu xanımın kitab təqdimatına yığışmışıq. İstərdim öz təəssüratlarınızı, öz arzularınızı bildirəsiniz. Öz təhsilatlarımı mən artıq çıxış eləmişəm, çıxışımda da demişəm. Mən Arzu xanımın kitablarını oxudum, şeirlərini oxudum. Təhsilatım belə ki, məni çox görüşlərə çağırırlar çıxış eləmək üçün, öz fikirlərimi demək üçün. Arzu xanım ümid verici şair olmasaydı, mən gəlməzdim. Hər görüşə getmirəm. Demək ki, Arzu xanım mənim gözümdə şairədir ki, mən gəldim, həm də çıxış elədim. Doğrudan da Arzu Göytürk bugün hələ ki biz tərəfindən sevilir, yəni şiir sevənlər, poeziya sevilən insanlar tərəfindən. Amma vaxt gələcək ki, Arzu Göytürk doğrudan da sözün deyən şairlərdən biri olacaq. Mən çox danış olacaq. Amma bir sözü demək istəyirəm. Böyük Füzulinin fikridir. Mənim bir qəm kitabının poemam var. O poemada o misranı istifadə eləmişəm. İki misra Füzuliyə aiddir. Bir, Vüsal müjdəsinə canını verdi. Bəs nə verəcəksən, yar özü gəlsən. Arzunu bu qədər təbirlədir ki, mənim üçün xoşdur. Arzu lap yaxşı şair olanda nə deyəsiniz? Bunu soruşmaq istəyirəm. Bu məsələnin bir tərəfi. İkinci, mən Arzunu özünü də sevirəm, ruhunu da sevirəm, şiirlərini də sevirəm. Şair, filologiya elmləri doktoru, professor. Arzunun müəllimi.
Bugünkü tədbirimizə, Arzu xanıma, tədbir haqqında, ümumiyyətlə münasibətinizi bilmək istəyirəm. Hər şey gözəldir. Arzu özünü təqdim eləyə bildi. Böyük türk şairi Nazim Hikmətin bir sözü var, deyir. Balım olsun, arısı gələr Bağdatdan. Arzunun balı var idi, arılar da uçdular, gəldilər. Şirə çəkdilər, getdilər. Uğurlar arzulayıram. Gələcək kitablarının təqdimatını gözləyirəm. Və təbrik edirəm. Uğurlar arzulayıram. Əziz gənc həmkarım. Kitabın təqdimat mənasına qədər belə insanlarınızla qalın gəlməndən görüşün. Tabiyyəm, siz bundan sonra nə vaxt sizin olun. Səmimidir ya, Rafiq əvvəl. Onun şiirlərində də özündə olan səmimiyyət var. Bak, birinci növədə mənim hoşuma gələn budur. Bir dönməmişəm mənim için. Gözüm keçək. Arzu xanımda buna bəndər ifadələr var. Sağ olun, məktəb mənim. Çox teşəkkür edirəm. Arzu xanımı arzularınız, tədbir münasibətiniz? Çox yaxşı tədbirdir və istedadlı bir azərbaycanlı xanımının ilk kitabının təqdimat mərasimi idi. Burada əlbəttə bizim görkəmli söz adamları, gənc yazarlar hamısı iştirak edirdilər, çıxış eləyənə arzularını bildirdilər. Arzu xanım özünün yeni şeirlərini oxudu. Yəni, ümumiyyətlə yaxşıdır. Ümumiyyətlə yeni yazarlar üçün, ədəbiyyatımız üçün belə tədbirlər gərəkli tədbirlərdir. Və elə biləm ki, gənclərin yaddaşına heç vaxt silinməyən bir tədbir oldu. Mən də Arzu xanıma uğurlar arzulayam. Arzu edirəm ki, o istədiyi, tutduğu çətin yolun öhdəsindən gələ bilsin və arzularına qovuşa bilsin. Çox sağ olun, təşəkkür edirik. Dəyərli dostlarım, hər birini salamlayıram, xoş gördük sizləri. Arzu xanımın şeirlərini mən Facebook səhifəsindən izləyirdim və onda onun şeirlərində olan ruhu təbii tutmuşdum. Biz adətən görsən, heç bir səbəb, heç bir argument olmadan bir günah keçisi tapa bilirik. Onu hansısa bir sənədə tikə bilirik və istəklərimizi reallaşdıra bilirik. Təkcə günah pərisi bu gün olmayıb. Günah pərisini, türk qadını bu günlərdə günah pərisi olmayıb. Günah pərisi türk qadını 1400 il bundan öncə at belindən endiriləndə, əlində qılınc ərinlə, ərəninlə düşmənə qarşı mübarizə apardığı zamandan və ərəb əxlaqının türkün məişətinə daxil olduğu gündən türk qadının at belindən endirib qara çadralara, qara hicablara bürünəndən günah pərisi oldu. Hüquqsuzlaşdırılandan sonra günah pərisi oldu. Bağlıdım, təşəkkür edirəm. Ələskirov Şəfaqət, Arzu xanımı çoxdan tanıyıram, şəxs tanışdığım var, ədəbiyyatı ilə də maraqlanmışıq, çox yaxşı yazır, bugün kitab təqdimatda ona görə yarışmışıq. Təbii ki, biz də dostlar olaraq uğurlar arzu edirik. Ruhiyyə Qarabağlı. Arzu xanımın bugün tədbirinə yığışmış xanımız öz təəssüratlarınızı bildirər. Mən çox xoşbəxtlik hiss elədim ki, bugün bu tədbirə məni də dəvət etdilər. Şəxsən bu məkanın sahibi İbrahim İlyaslı tərəfindən dəvət olundum. Arzu xanımı ilk dəfədir burada tanıyıram. Düzdür, sosial şəbəkələrdə şahid olmuşdum, şeirlərinə maraqlanmışdım, çox xoşuma gəlirdi xanım. Elə oldu, qismət oldu ki, onu üz-üzə canlı olaraq mən gördüm və bu məclisdə də özüm də iştirak elədim sazımla, sözümlə. Mən ona bu yaradıcılığı, mən elə gələ onun birinci ilk kitabıdır, İşıq Üzü Görür. Ona can sağlığı arzulayıram. Qələmi iti olsun, sözü kəsərli olsun həmişə. Uğurları bol olsun. Amin. Arzu Göytürk'ün internet saytlarında, sosial şəbəkələrdə şeylər okumuşam. Və bugün
Çünkü o müəllim, müəllim olma, şagird və ya arzunu müəllimin çıxışında dedi ki, öyrənməklə yolu olur ki, sən özündən daha çox öyrənə bilmirsən, özündən böyük adamdan daha çox öyrənə bilmirsən. Vaxt edir adam, biraz özündən balaca, biraz şagirdlərindən, biraz tələbələrindən daha çox yaxşı öyrənə. Çünki sən bilirsən ki, bu şagird nədə səhv edirsə, sən onun düzünü bilirsən. Və hətta belə şiir oxuyanda da sən öyrənirsən ki, bax, hansı sənin şiirin hansı tərəfinə cizgilər, insanların təbəssümləri necə idi, burada necə idi. Və deyəndə sənin dilin harada dolaşdı, bu sözü gərək dəyişirsən. Ümumiyyətlə, auditoriyasız yaxşı şiir yazma olmaz. Charles Chaplin filmlərini çəkəndə onun ilk dəfə nümayiş elətdirilmiş balaca uşaqlara. Əgər uşaqlar harada gülürlərmişsə, o bitirmiş ki, o filmdən gözəl gelirdi. Çünki o auditoriyada belədir. Tələbələr, xüsusən Arzuxan müəllimdir və uşaqlardan işləyir, belə. Arzu, səni təbrik edirəm, sənə uğurlar arzulayıram və mən çox sevinirəm ki, sən bizim də məclisimizdə, bizim sıralarımızda da iştirak edəmsən. Arzu edirəm ki, bu davamlı olsun, sənə uğurlar arzulayıram. Mən Allah verir ki, Nicat müəllim o hüquq evinin ki, mərkəzində, o hüquq evinin ki, rəhbəridir. Orada bütün şairlərə öz boyunda yer ayırır, orada bir çox şairlər özünün təqdimatını keçirir. Nicat müəllimin bu da böyüklüyüdür ki, şairlərə, gənclərə yer ayırıb, Nicat müəllim bütün şairlər adına sizə sizi təşəkkürüm edirəm. Var olun ki, sizi belə bir gözəliniz yalın daşıyırsınız. Allah sizi qorusun. Çox teşəkkür. Gözlər, görək, gözlər, təm. İnsan üçün bundan artıq şair olmaq üçün nə lazımdır ki, savad vardı, altın başqa şairlərindən sosial istedadı ilə, dili, ədəbiyyatı bilməklə, böyük və sözü ilə. Bu insanın bu kitabın axırıncı yox, axırıncı olsun. Hörmətli Nəcibə xanım. Sizlərimiz, dostlarımız, hamınıza salamlayırıq, hamınıza xoş gəlmədirik. Məndən əvvəl burada Arzu xanımın şeyləri haqqında danışan Rafiq müəllim, Əşrəf müəllim, Ofeliya xanım, çox gözəl sözlər söylədilər. Arzu bu yolun başlanğıcındadır. Mən Arzu xanımdan yaradıcılıq uğurlarla arzulayıram, təbrik edirəm, can sağlığı arzulayıram. Və bu yolda səbir, özüm, mətanət arzulayıram. Sağ olun. Arzu xanımın şeirlərində sevgi şeirləri, güclü sevgi şeirləri var. O cəmiyyətimizdə olan haqsızlığı, ədalətsizliyi cəsarətlə nəzmə çəkir. Bu bacara qabiliyyət var. Uçub gəl yanıma İlham Pərisi. Qonu İlham Pərisəmir çağlasın, gözə şeirlərə bizi sevindirsin. Çox sağ ol, təşəkkür edirəm. Siz təqdim edərsiniz. Səttar müəllim, Arzunun sinif rəhbəri, müəllimi. Arzu həqiqətən də şairdir. Şair, özlərini şair adlandıranlar çoxdur. Amma Arzu həqiqətən də şairdir. Ona görə ki, onun şeirlərində Fərhad müəllim qeyd elədi, bizim zamanımızın, dövrümüzün əsas problemləri qaldırılır. Özə çox cəsarətlə qaldırılır. Arzuda çox gözəl bir təb vardır. Bu da ondan irəli gəlir ki, həqiqətən də onun ilham pərisi gücüdür. Mən ona yeni yaradıcılıq uğurları arzulayıram. Bir müəllim kimi öz yetirməmdən mən fəxr edirəm. Bugünkü gündə onun sevincinə şərik oluram. Ona növbəti yaradıcılıq uğurları arzulayıram. Çox sağ olun. Oturmağın həyəcanı demək olar ki, çoxunuz yaşamısınız. Ona görə mənim nə halda olduğumu indi çoxunuz bilirsiniz. Mən çox xoşbəxtəm bugün. Çünki sizləri bugün bir arada görmək sevincinə nail olmuşam. Ona görə çox xoşbəxtəm. Həm də ona görə xoşbəxtəm ki, sizin kimi dəyərli ziyalılar gəlib də bugün bu mərasimə. Hamınıza ayrı aralıqda təşəkkür edirəm. Yəni, burada elə insanlar var ki, mənim kimi ədəbi mühitdə hələ təzəcə addımlayırlar. Lakin onlarla bərabər artıq ədəbiyyatımızda sözünü demiş, mövhümünü vurmuş insanlar da var burada. Yəni, buna görə həqiqətən də xoşbəxtəm mən. Əvvəla sizi təbrik edirəm. Uğurlarınız bol olsun, davamlı olsun. Bugün insanları, gözəl insanları, dəyərli insanları öz ətrafınıza yığmışsınız, başınıza toplamışsınız və ilk kitabınızın təqdimatıdır. Onlar da sizə öz gözəl, dəyərli sözlərini, fikirlərini bildirdilər. Siz hansı hisslər keçirirsiniz? Mən bugün həqiqətən çox xoşbəxtəm.
siz burada o qədər dəyərli insanları gördüm ki, həqiqətən də çox xoşbəxtəm ona görə. Yəni bu dəyərli insanların yəni mühitdə, bu mühitdə olduğum üçün həqiqətən xoşbəxtəm. Həyəcanlısınız mı? Biraz keçib, amma hə, var həyəcan. Arzu xanım, bilmək istəyirdi, necə oldu ki, yəni şairlik, şairəlik, şeir yazmaq sizin daxili dünyanızdan gəldi, yəni haradan yarandı, yəni ya sizdə əvvəllər belə şairlər olubmu, yəni nəsildə olub, yoxsa necə yarandı? Mən nənəm, ata nənəm də şeir yazıb, yəni bizim kökümüzə, ruhumuza olub şairi, atam da yazan olub, amma ki, mən ilk dəfə şəhidlər haqqında şeir yazmışım, 12 yaşımda çap olunmuşam da ilk şeirimlə, yəni o şeirdən sonra mənim elə bir ki, dövrü mətbuata çıxışım başladı. Mütəmadi olaraq qazetlərdə, jurnallarda, saytlarda çap olunuram. Yəni, bu mənim ilk kitabımdır, ilk sevincimdir. Yəni, çox təşəkkür edirəm ki, bu sevincimə qoşulmuşsunuz, bu sevincimə dəstək olmuşsunuz. Çox təşəkkür edirəm. Təşəkkür edirik. Şeirlərinizin birində vurgulayırsınız ki, biraz dəli soğam, biraz dəli qadınam. Nə demək istəyirsiniz? Nəyə görə elə düşünürsünüz ki, dəli qadın? Yəni ki, çox adam məsələn sözün deməz də, susar ürəyinə vurar, məsələn sözün deməz. Hansısa bir şeirdə olan hissimi mən açıq aydın bir uza verdiyim üçün ona görə deyirəm ki, biraz dəli qadınam da. Yəni onu susa da bilərəm, amma susmuram. Yəni hə, sözümü deməyi bacarıram şeirlərimdə. Arzu xanım, siz şeirlərinizə sevgi, yəni eşqə, məhəbbətə yer ayırmışsınız. Eyni zamanda üsyana və kədərə də yer vermişsiniz. Yəni bunlar əks olan bir şeylər. Nəyə görə o üsyan, o kədər hardan yarandı sizdə ki, yəni bu qədər üsyankar, kədərli bir şeylərə də yer verirsiniz? Yəni həyatdır da. Yəni şair yəni bəzən öz həyatını yox, başqalarının da həyatını yaşaya bilir də. Şairin nə bilim, mənə elə gəlir ki, mən hərdən başqalaşıram, başqasının da həyatını yaşayıb. Yəni elə yazıram ki, bəzən elə bilirlər ki, o şeir mənə aiddir, amma yox, mən başqasının həyatını da yazmağı bacarıram. Aha. Aha. Arzu xanım, sizə öz təşəkkürümü bildirirəm. Yəni uğurlarınız bol olsun. Daim inşallah gələn dəfə başqa bir kitabın təqdimatında iştirak edək. Çox sağ olun. İnşallah, çox sağ olun. Yəni əziyyət çəkib gəldiyiniz üçün, bu yəni mərasimi işıqlandırdığınız üçün mən sizə və sizin rəhbərliyinizə dərin təşəkkürümü bildirirəm. Var olsun. Çox sağ olun. Təşəkkür edirik sizə. Ben Oktay Yaşimov. 20 yıl Türkiyədə çalışmışız, indi gəlmişiz Bakıda çalışırız, Medical House-da. Yürüməyən uşaqların yürüməsi ilə məşğuluz. Onurqa problemləri ilə məşğuluz. Arada bir yazıb pozuruz biz də. Bugünkü tədbir haqqında öz münasibətinizi bildirək. Arzu xanım doğrudan doğruya çox gözəl yazır. Oxucunun ürəyincədir. Axıcılığı çox gözəldir. Gələcəkdə böyük-böyük nailiyyətlər arzulayıram. Və oxuduqca insan inanır ki, gələcəkdə böyük bir şair ola bilir. Sağ olun, təşəkkür edirəm. Nailə Quliyeva, Nailə. Bugün Arzu xanımın kitabını oxuyursunuz, yəqin ki, oxumusuz şeirlərindən xəbərdarsınız, öz münasibətinizi bildirərdiniz. Şeirlərini ilk dəfədə oxuyuram Arzu xanımın. Belə münasibətimiz yoxdur Arzu xanımla, mən də eşitdim şairənin kitab təqdimatıdır. Dostlarım sağ olsun, dəvət elədilər, mən də gəldim, şad oldum. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm. Doğul, yazar. Çox gözəl. Arzu xanımın tədbirinə, öz münasibətiniz şeirlərinə, yaradıcılığına. Əlbəttə, Arzu xanım sosial şəbəkədə izlədiyim gənc yazarlardan biridir. Çox gözəl şeirləri var. Belə çox səmimi, hətta öz insaniyyətinə əsas da yazılan adamların insaniyyətinə önəm verirəm. Çox səmimi, mehriban dostlarımızdandır. Çox gözəl, çox sağ olun. Məhəmmədov. Arzu xanıma yaradıcılığı haqqında oxuduğunuz şeirlərini oxuduz yəqin ki, öz münasibəti. Arzu da bugün gənc yazarlar çoxdur, amma Arzun da öz qələmi ilə, öz sözü ilə onların içərisində seçilən bir xanımdır. İnşallah davamlı olar. Mən yəni izləyirəm həm sosial şəbəkələrdə, həm də kitabını da yəni izlədim bayaq. Yəni inşallah gələcəyin parlaq şairlərindən biri olar öz imzası ilə. Yəqin ki, öz sözünü demiş olar. Çox sağ olun.